Salam dostlar. Hoş gördük sizləri. Axşamınız xeyir olsun. Ümid edirəm ki, hər şey qaydasındadır. İşlər yaxşıdır. Və bu gün sizinlə bir arada olmaq doğrudan da xoşdur. Və bu gün biz Məndə Varam siyasi məhbus ailələrinə dəstək aksiyasından danışarıq. Və əgər bu videonu paylaşsa sizə minnətdar olarıq. Həm bizə kömək etmiş olarsınız, həm siyasi məhbus ailələrinə kömək etmiş olarsınız bu videonu paylaşmaqla çox insana çıxa bilərik. Və çox insana çıxıb daha böyük işlər görə bilərik. Ona görə də əgər bu videonun paylaşılmasında bizə kömək ola bilsəz, doğrudan da təşəkkür etmiş olarıq. Əgər birbaşa paylaşa bilmirsinizsə, ola bilsin ki, bəziləriniz birbaşa paylaşa bilmir və müəyyən riskləri nəzərə almaq məcburiyyətində olur. Facebook vasitəsilə göndərin, sonra WhatsApp vasitəsilə göndərin, istənilən bir vasitə ilə göndərin ki, daha çox insana biz çıxa bilək və daha çox insanın dəstəyini biz qazana bilək. Və mən də varamla bağlı istəyərdim bəzi məsələlərə toxunum, bəzi nüanslara toxunum. Hələ əsas məsələyə keçməmişdən qabaq istəyərdim ki, bir məsələyə toxunum, bu hesabatlıqla bağlı ki, mən Western Union-a müraciət etmişəm ki, mənə bütün fəaliyyətim boyu olan hesabatı versin. Mən o hesabat çərçivəsində yenidən aylıqlarla bağlı hesabatları verməyə davam edim və mənə bu yaxınlarda e-mail gəldi ki, bəs mən o məktubu print edib imzalayıb təzədən göndərməliyəm. Mən internet kompüter üzərindən imzalayıb göndərmişdim. Onlar onu qəbul etmədilər. Və bu gün mən göndərməli idim onu. Bu gün yadımdan çıxıb işte print edə bilməmişəm. Yəqin 4-cü gün o məktubu print edib onu təzədən göndərəcəm ki, onlar mənə hesabat versinlər. Mən də onun əsasında bir aylıq, daha doğrusu aylıqların hesabatını verməyə başlayım. Biz bu aksiyanı niyə yaratdıq? Və istəyərdim bununla bağlı biraz qısa olaraq danışım. Və dostlar, bir daha qeyd eləyirəm ki, paylaşdığınız üçün təşəkkür edirəm sizə. Çox çox vacib bir nüanslardır. Çox maraqlı məsələlərə toxunarıq. Biz bu aksiyanı niyə başladıq? Biz bugün Azərbaycanın ən böyük problemi, hər dəfə biz buna toxunuruq. Bizim ən böyük problemimiz bizim birliyimizin pozulmasıdır, birliyimizin dağılmasıdır. Biz birliyimizi formalaşdıra bilmədikcə, biz bu rejimin əlində əsir kimi yaşayarıq. Bizim övladlarımız xoşbəxt ola bilməz. Bizim ailələrimiz xoşbəxt ola bilməz. Dostlar, videoda nəsə bir problem var, yoxsa hər şey qaydasındadır? Dostlar, yayımda problem yoxdur. Əgər biz, bir daha qayıdıram əvvələ, biz bu aksiyaya niyə başladıq? Bizim bütün problemlərimiz, bizim aramızda birliyin olmamasıdır. Bugün sən iş tapa bilmirsən, niyə iş tapa bilmirsən? Çünki birlik yoxdur. Bugün sənin anan, mənim anam, atam 100-150 manat pensiya ilə dolanmaq məcburiyyətində qalır. Çünki biz etiraz edə bilmirik. Biz niyə etiraz edə bilmirik? Çünki birliyi yoxdur. Bugün təhsilimiz pis gündədir. Deyir, əgər bir xalqı məhv etmək istəyirsənsə, həmin xalqın əlindən onun təhsilini al. Təhsili alandan sonra bütün digər sahələr məhv olacaq. Gəlin, mən sizə çox sadə bir misal deyim. Çox sadə bir misal. Səhv etmirəmsə, 2007-ci il idi. 2007 ya 2008-ci il olardı. Bakıda bina çöktü. Neçə mərtəbəli bina idi. Təzə tikilmiş, tikilməkdə olan bina idi. Bina çöktü. Və o binada mənim şəxsən tanıdığım, hərbi xidmətdə tanış olduğum bir əsker yoldaşım həmin binada binanın altında qaldı. Bina niyə çöktü? Çünki savadsız mühəndislərə görə. Bugün yollar
niyə keyfiyyətsizdir? Çünki mühəndislər savadsızdır, eyni zamanda pul yeyilir. Yaxşı, pul niyə yeyilir? İnsanlar çünki etiraz eləmirlər. İnsanlar niyə etiraz eləmirlər? Çünki birlik yoxdur. Bütün problemlərin əvvəlindən tutsaq, gəlib birliyə çıxırıq. Hər bir şeyin. Bugün sən daha fərqli bir cəmiyyətdə yaşaya bilərdin. Daha fərqli bir formada həyatını sürə bilərdin və daha xoşbəxt ola bilərdin. Bugün sən oturub, görəsən, mən sabah öz uşağımı necə qidalandıraram problemi ilə deyil, bir anlıq təsəvvür eləyin. Görəsən, mən bu il yay tətilimi hansı ölkəyə gedim? Görəsən, mən bu ölkədə işləyim, yoxsa Azərbaycanda qalım? Bunu fikirləşməliyiniz. Görəsən, mən hansı texnoloji inkişafın dalınca düşüm ki, öz həyatımı, kariyeramı dəyişim və ya araşdırma işimi görəsən, mən hansı istiqamətə yönəldim ki, mən həm elmə töhfə verim, həm də dövlətimə töhfə verim, millətə, xalqa töhfə verim. Bax, bu cür müzakirələr olmalıydı bugün Azərbaycan cəmiyyətində. Dostlar bir-biri ilə görüşəndə biznes layihələrindən müzakirə danışmalıdırlar ki, görəsən, mən indi bu dəqiqə hansı investisiya layihəsinə qoşulum ki və ya hara investisiya qoyum ki, mən oradan yaxşı pul götürüm. Hansı biznes ideyaları var? Bax, bunlar hamısı niyə yoxdur? Çünki insanlar etiraz eləmirlər. Yaxşı insanlar niyə etiraz eləmirlər? Çünki birlik yoxdur. Okey, bəs axı birlik olub əvvəllər. Çünki insanlar eyni dili danışırlar. Bir toplumun eyni dili danışması üçün həmin toplumun bir yerdə yaşaması və birlik halında formalaşması lazımdır ki, o toplum eyni dili danışa bilsin. O toplum eyni mədəniyyətə sahib ola bilsin. O toplum eyni dəyərləri paylaşa bilsin. Bu, insanlarda yaranmış təbii birliklərdirlər. Bu birliklər də əsasən təhlükəsizliyə görə yaranır və çox maraqlı bir məsələyə mən toxunmaq istəyirəm və çox maraqlı bir müqayisə aparmaq istəyirəm. İnsanlar təbiiyyətən niyə bir yerdə yaşamaq istəyirlər, niyə toplum halında yaşamaq istəyirlər? Çünki tək halda mübarizə apara bilmədikləri üçün təbiiyyətin qarşısında, heyvanlara qarşı, nə bilim, digər təbiiyyətin şıltaqlıqlarına qarşı tək başına mübarizə apara bilmədikləri üçün insanlar toplum halında yaşayıblar. Bu toplum halında yaşayan insanlar birliklər yaradıblar. Bugün bizim etnik mənsubiyyətimiz, bugün bizim dilimiz, bizim dinimiz, bizim ədəbiyyatımız, bizim mənəviyyatımız, bütün dəyərlər məhz bir yerdə yaşadığımıza görə formalaşıb. Baxın, həyatın problemləri olub, təbiiyyətin bizə bəxş etdiyi problemlər olub, təbiiyyətin bizə bəxş etdiyi problemlərə biz təbii olaraq birləşib bu problemlərə qalib gəlmişik. Nəticədə nə olub? Nəticədə biz ortaya mədəniyyətimizi qoymuşuq, biz ortalığa dilimizi qoymuşuq, dünya görüşümüzü qoymuşuq və deyək ki, adət-ənənəmizi qoymuşuq. Təbiiyyətə qarşı. Bugün yenə də bizim həyatımıza böyük təhlükə var. Bu dəfə bu təhlükəni yaradan təbiiyyət deyil. Bu təhlükəni yaradan hakimiyyətdir. Hakimiyyətə qarşı əgər biz birləşməsək, bax necə ki təbiiyyətə qarşı birləşməsəydik, məhv olardıq. Bax hakimiyyətə qarşı biz birləşməsək, biz məhv olarıq. Gəlin sizə bir sadə misal deyim. Təsəvvür eləyin sizi tək bir halda heç bir insan olmayan bir adada yaşayırsınız. Heç bir insan olmayan bir adada. Bir gözəl kino serial var. Yer üzərində sonuncu insan. Belə bir serialda, Amerikan serialıdır. Serial bundan ibarətdir ki, bir kişi səhər-səhər oyanır, görür, heç yerdə heç kim yoxdur. Bütün Amerikanı qarış-qarış gəzir, görür, heç yerdə heç kim yoxdur. Bütün mağazalar var, bütün xidmətlər qalıb, hər şey yerindədir, hər şey yerindədir, amma insan yoxdur. Kişi birinci sevinir,
başlayır istədiyi kimi yaşamağa, istədiyi villada yaşayır, hər şey maşınla girir mağazaya, getdikcə problemlər başlayır çıxmağa, su gəlmir, işıq yoxdur. Bütün bunların həyata keçirilməsi üçün, bütün bunların var olması üçün digər insanların var olması vacibdir ki, hərəsi bir iş görsün cəmiyyətdə, sənin suyun da gəlsin, sənin işığın da gəlsin, sənin polisin də olsun, digərləri də olsun. Bütün bunların heç biri yoxdur, təsəvvür eləyin. Məsələyə nəyə gətirirəm? Təbiyyət qarşısında biz birləşdiyimiz üçün uğur qazana bildik. Bugün təbiyyəti əvəzləyib indiki hakimiyyət. İndiki hakimiyyət təbiyyəti əvəzlədiyi üçün biz mübarizə apara bilmirik. Niyə mübarizə apara bilmirik? Çünki buna qarşı bizim mübarizə strategiyamız adekvat deyil. Burada bizi tək-tək hədəfə çevirən hakimiyyət var. Tək-tək hədəfə çevirən hakimiyyət var. Bu hakimiyyəti tək-tək tənqid edən individuallar var. Niyə tək-tək tənqid edirik? Çünki hər kəsə eyni dərəcədə təsir etmir bu hakimiyyətin siyasəti. Serialın adı ingilis dilində belə gedir. The Last Man on the Earth. Amma tərcüməsi dünyada sonuncu insan, yer üzərində sonuncu insan. Belə kinon serialın adı belədir. Biz hakimiyyətin oyununa gəlirik. Nədir hakimiyyətin oyunu? Hakimiyyətin oyunu insanları tək-tək hədəfə çevirib, tək-tək neytrallaşdırmaqdır. Tək-tək. Amma biz də hakimiyyətin oyununa gəlirik. Biz də hakimiyyətə tək-tək etiraz edirik. Biz hakimiyyətə tək-tək etiraz etdiyimiz üçün bugün bizim 120-yə yaxın siyasi məhbusumuz var. Çünki tək-tək mübarizə aparırıq. Gəlin bunun çox sadə bir misalını deyim, gözünüzdə canlandırın. Hamımız bir gəmidəyik. Okeanın ortasında. Xəbər gəlir ki, neçə mərtəbəli gəmidir? Titaniki fikirləşin. Xəbər gəlir ki, gəminin altı, ən aşağısı, altı deşilib, içəri su daxil olur. Ən birinci narahat olur aşağıda olanlar. İndiki Azərbaycan reallığı. Kimin vəziyyəti daha çox pisdirsə, həmin insanlar daha çox narahat olur. Həmin insanlar narahat olduqca, həmin insanlar birləşmirlər, bir-birinə dəstək olmurlar. Neynirlər həmin insanlar? Tək-tək mübarizə aparırlar. Təsəvvür eləyin gəmidə, gəminin altı deşilib, gəmi tədricən batır. Tədricən, bir dəfəlik batmır. Gəmi tədricən batır. Gəmi tədricən batdığı üçün yuxarıda olanlar fikirləşirlər ki, su ki hələ gəlib bizə çatmayıb. Suyun sənə çatması ehtimalını mən sənə izah eləyim. Gəlin mən sənə izah eləyim ki, bax, suyun sənə çatma ehtimalı nə qədərdir Azərbaycan reallığında. Bu yaxınlarda bir videoya baxıram. Videoda ata, ana xəstə uşağını qoyub maşına, xəstəxanaya çatdırmaq istəyir. Uşaq hardasa bir 6-7 yaşında olardı. Sən də olsan eləyərsən, mən də olsam eləyərəm. Qanuna baxmadan, sürət limitinə baxmadan, uşağın əgər ağır vəziyyətdədirsə, sən də olsam, mən də olsam, uşağımı xəstəxanaya apararam. Nə baş verir? Polis maşını məcburan saxlatdırır. Xəstə uşaq maşında bir anlıq öz uşağımı fikirləşə, başqasının uşağıdır, bunun mənə aidiyyəti yoxdur məsələsi deyil, ha. Bugünə qədər siyasada qarışmırdın sən, sən yuxarıda olansan, azdan çoxdan imkanın var, gəlirin var, uşağın xəstə ayaqdadır, sən uşağını çatdırmaq istəyirsən həkimə, xəstəxanaya. Polis səni saxlayır, deyirsən ki, ay kişi, mənim uşağım xəstədir, ölüm ayağındadır, mənə icazə ver, uşağımı aparım xəstəxanaya. Polis sənə deyir ki, yox, sənin maşının
cərimə meydançasına getməlidir. Nəyini yə bilərsən onda? Ölkədə deyəcəksən ki, indi kimlərsə deyəcək ki, axı, təcili yardım var. Var təcili yardım. İşləyir Azərbaycanda təcili yardım xidməti. Yalnız özəl xəstəxanaların təcili yardım xidməti var. O da kifayət qədər bahalı. Sıravi Azərbaycanlı üçün əl çatmazdı. Niyə bunların hamısı baş verir? Sənin gəminin harasında olmağından asılı olmayaraq, harasında olmağından asılı olmayaraq, sənin suya batma ehtimalını mən sənə izah elədim. Digər bir misal, Elmira Axundovanın oğlu ilə bağlı video yayım var. Meydan TV-də də var bu video yayım. Təsəvvür eləyin, oturmuşsunuz həyat yoldaşınızla. Bir anlıq təsəvvür eləyin. Ailəvi oturmuşsunuz restoranda. Bakıda restoranda oturmuşsunuz ailəvi. Birdən sizə ofisant yaxınlaşır ki, siz bu dəqiqə restoranı tərk etməlisiniz. Niyə? Deyir, Elmira Axundovanın oğlu gəlir, buranı sifariş eləyir. Öz sevgilisi ilə, öz nişanlısı ilə, nə bilim, kimi ilə fərqi yoxdur. Gəlir, burada yemək yemək istəyir, onun xoşu gəlmir, onunla restoranda başqaları olsun. Ehtimalı deyir, amma sizin toqquşma ehtimalınız nə qədərdir? Nə qədər də vəziyyətiniz yaxşı olsa, yuxarıda oturanlar bilirsiniz nə fikirləşir? Yuxarıda oturanlar fikirləşir ki, sənin vəziyyətin nə qədər yaxşıdırsa, sən o qədər çox yaltaqlanmalısan və sən mənə o qədər qul kimi daha çox tabi olmalısan. Sənin vəziyyətin yaxşı olsa da belə, sən onun üçün vəziyyəti pis olandan daha çox qulsan. Çünki sənin itirməyə çox şeyin ola bilir onun gözündən baxanda. Oturmuşsan ailəndən, sənə deyir ki, bilirsən nə var, davay, götür həyat yoldaşımı, uşaqlarımı, çıxın bayra. Nə edəcəksən? Bax, ehtimal budur. Ha? Sənin toqquşma ehtimalın budur. Bilirsən nə qədər, neçə faizdir bu ehtimal? Sənin bu insanlarla, bu rejimlə toqquşma ehtimalın budur. Götürə bir polisi. Polis bir məmur övladını saxlayır. Mənim iş yoldaşım, köhnə iş yoldaşım mənə danışır. Gör nə qədər, hansı vəziyyətdir ya. Deyir, polis məni saxlatdı. Mən deyir, qanunu pozmuşdum. Polis məni saxlatdı, qanunu pozduğuma görə. Dedim, əkşi, işinlə məşğul ol. Bu, həmin adam başlayıb polisə köbudluq eləməyə. Polis də deyib ki, ay vətəndaş, pozmuşsuz qanunu, mən də sizi saxlamışam. Bilirsən, neynədi bu adam? Həmin polisi işdən çıxartdırdı. Bir zənginlə, təsəvvür eləyin, polisin hələ üstündə kredit var. Ailəsini dolandırır. Uşaqlarını dolandırır. Bunun məktəbi var, bunun geyimləri var. Anası, atası, hamısı buna baxılır. İndi iş var Azərbaycanda. Hər ailədən bir nəfər zorla işləyir. Təsəvvür eləyin, gəlirsən maşında saxlayırsan kimisə, bir nəfər çıxır sənə təhqirami söz deyir, hansısa bir məmur övladı sənə təhqir eləyir. Sonra da bir zəngə sənə atırlar çölə. Niyə? Çünki biz etiraz eləmirik. Niyə etiraz eləmirik? Çünki biz təkik. Biz tək olduğumuz qədər biz güclü ola bilmərik. Biz güclü ola bilmədiyimiz qədər biz məhv olarıq. Bizi güclü edən nədir? Bizim birliyimiz. Bu birliyi necə formalaşdırmaq olar? Demək olarmı ki, dostlar, gəlin bir olaq. Hamı da orada yazacaqsınız ki, gəlin bir olaq. Ola bilirmiyik bir? Xeyr, ola bilmərik. Çünki birliyi əməl göstərir. İnsanlar əməllə bir olurlar. Fəaliyyətə görə birliyi yaranır. Bax, biz ilk dəfə mübarizəyə başlayanda bizim hədəfimiz Heydər Əliyevin qurduğu bütün oyunları pozmaqdır. Ona görə, necə ki Heydər Əliyev bu institutları qura-qura, daha doğrusu dağıda-dağıda, heç kim bunu hiss eləmirdi,
institutları dağıtmaq elə bir şeydir ki, burada da bir məsələyə mən toxunmaq istəyirəm. İnstitutları dağıtmaq elə bir şeydir. Onun ilkin təcili birbaşa effektini sən 10-15 ildən sonra hiss eləyirsən. Həmin an sən heç bir şey hiss eləmirsən. Nələrin dağıldığını sən birbaşa fərqinə varmırsan. Gəlin sizə bir misal deyim. Məsəl üçün deyim. Yaşadığınız kəndə bir radikal, deyək ki, radikalizmə meyilli olan bir dindar gəlir. Yaşadığınız kəndə dindar gəlir. Dindar başlayır hər kəsin etibarını qazanmağa. Adam radikaldır. Yəni, radikalizmə meyillidir. Hər kəsin inamını qazanır, başlayır yaxşı işlər görməyə. Pulsuz dini təhsil keçir insanlara, uşaqlara. Bizdə də dinə meyil olduğu üçün cəmiyyətdə hər kəs uşaqlarını göndərir ora. Həmən o dində, molla, belə deyim, molla da demək olmaz həmin adama, həmən bu dırnaqarası şəxs başlayır uşaqların beynini yumağa. Bax, uşaqların beynini yuya-yuya, sən onu o an hiss etmirsən. Bilirsən, nə zaman hiss edirsən ki, sənin uşağın artıq sənin deyil. Haçan uşağının əməli çıxır sənin qabağına 10 ildən sonra. Onda sən başa düşürsən ki, sən uşağını itirmisən. Fikirləşirsən ki, sən uşağını haçan itirdin. Sənin ilk ağlına gələn şey... Uşağını həmin o mollanın yanına göndərdiyi gün, hansı ki sən həmin an onu hiss eləmirdin. Digər bir misalı deyim. Azərbaycanda təhsil sistemi dağılıb. Yoxdur Azərbaycanda təhsil sistemi. Azərbaycanda təhsil sisteminin olmamasının birbaşa təsirini sən hiss eləmirsən. Çünki sənin gündəlik həyatına təhsilin məhv olması birbaşa təsir eləmir. Sən onu görmürsən. Dolayısıyla təsir eləyir. Sənin həyatına birbaşa təsir edən şeylər var. Sənin həyatına dolayısı yolla təsir edən şeylər var. Birbaşa təsir edən şey nədir? Sənin işdən çıxmağın. Sənin işdən çıxmağın sənin həyatına birbaşa təsir eləyir. Maşınla toqquşmaq birbaşa sənin həyatına təsir eləyir. Kimlənsə mübahisə etmək birbaşa sənin həyatına təsir eləyir. Biz insanlar yalnız bizim həyatımıza birbaşa təsir edən məsələlərin, problemlərin arxasıca gedirik. Siyasətçilər isə sizin həyatınıza birbaşa təsir etməyən prosesləri sizə göstərəndir. Gəlin, mən bunu təhsildə göstərim. Təhsil sistemi dağılıb, heç kim oxumur. Azərbaycanda hamı rüşvətlə, hələ rüşvəti zadı demirəm, ha. İndi ondan da misal gətirərəm sizə. Rüşvətlə təhsil alır, heç kimin həvəsi yoxdur, savadsız müəllimlər gəlib dərs keçir, savadsız həkimlər bizi müalicə eləyir filan. Bunların hələ heç birini demirəm. Yenə də sənin bu həkimə işin düşməsə bunu hiss etməyəcəksən. Amma... Bir gün görürsən ki, hansı ki biz indi buna doğru gedirik. Artıq Azərbaycanda zorlama faktları çoxalır. Bax, siyasətçilər, ekspertlər, sosioloqlar, bax, bunları izləyirlər. İzləyir ki, bax, Azərbaycanda zorlama faktlarının sayı çoxalıb. Görürsən, niyə çoxalır bu faktlar? Niyə zorlama faktları çoxalır? Çünki əgər bir cəmiyyətdə təhsil məhv olursa, həmin cəmiyyətdə formalaşan insanların yeganə zövq almaq istədiyi şey cinsi əlaqə olur, seks olur. Həm kişidə, əsasən kişilərdə, mən deyərdim, bəlkə də burada kimlərsə məni seksizmdə günahlandırar ki, sən kişilərə qarşı daha çox fikirlər söyləyirsən, amma reallıq bundan ibarətdir. Və həmin kişilər
məhz dünyadan başqa şeydən zövq ala bilmədikləri üçün. Çünki bu insan nədən zövq almalıdır? İnsan nədənsə zövq almalıdır. Bu insanın təbiətidir. Sən ya təhsilli olacaqsan, öz uğurlarından zövq alarsan, öz layihələrindən zövq alarsan, gedib xaricdəki layihələrindən, təhsilindən, işindən, karyerandan, bu cür şeylərdən zövq alarsan, sənə lazım olanda gedib, məsəl üçün, özünü pis hiss edirsənsə, gedib bir xarici ölkədə istirahat etməkdən zövq alarsan, kinoya getməkdən zövq alarsan, işində, karyeranda gözəl həyat, gözəl atmosfer qurduğun üçün bundan zövq ala bilərsən, bunlar olmadıqda sənin birbaşa əlin çata bilən şeylərdən zövq almağa başlayarsan. Bu məcburidir. Bu, sosioloji bir prosesdir. Nəticədə nə olur? Oğlanları maraqlandıran əsas şey seks olur. Əgər oğlan savadsızdırsa, savadsız oğlanın beynində zövq alası yeganə şey seksdir, ikinci də narkotikdir. Bu seksin qurbanları kimlər olur? Bax, bizim qızlarımız. Bizim qızlarımız qız uşağıdır. Azərbaycanda incə bir məxluqdur, fiziki gücü yoxdur, düşür elə bir mühitə, oğlan fiziki gücünün üstünlüyündən istifadə edir, qızı zorluyur. Sən onda fikirləşirsən ki, niyə bu çoxalıb, niyə çoxdur? Sənə hələ də çatmır ki, bax, bu buna görə çoxdur ki, neçə il bundan qabaq Heydər Əliyev bunun əsasını qoydu. Bax, bu ona görə çoxdur. Deyəndə ki, rüşvət ölkədə problem yaradır. Deyəndə ki, rüşvət ölkədə problem yaradır. Ölkədə rüşvət xorluqdur, deyərsən, gəl ki, rüşvət xorluqdur da, onda mən neyiniyim? Mən neyiniyim? Oturmuşsan evdə, övladını gözləyirsən. Övladın maşınla gəlir. Övladın maşınla gələn yerdə rüşvətlə prava alan biri, sürücülü vəsiqəsi alan biri, çıxır həmin bu maşının qabağına, toqquşurlar. Bax, fikirləşəndə ki, bu niyə belə oldu? Bilirsiniz, həyatda. Mən bir dəfə bir professorum mənə dedi. Dedim, müharibələr niyə pisdir? Çünki orada insan öldüyü üçün. Qarabağ müharibəsi niyə pisdir? Niyə pisdirik biz müharibədən? Çünki insanlar ölüb. Dedi, nə aid? Bilirsən, Azərbaycanda hər il yol nəqliyyat hadisəsindən dünyasını dəyişənlərin sayı müharibə vaxtı döyüşən insanların sayından çox olub. Niyə biz bunu dillənmirik? Çünki bizim həyatımızı asta-asta məhv eləyir. Bizim həyatımızı yavaş-yavaş məhv eləyir. Biz hər zaman düşünürük ki, bizim əlimizdədir bu. Biz daha yaxşı ola bilərdik. Əgər mən maşını bu cür yox, belə sürsəydim, belə olmazdı. Yox, əzizim. Bundan çıxacaqsansa, bundan xilas olacaqsansa, başqasına ilişəcəksən. Bu problemdən, avtomobildən xilas olacaqsansa, gedib həkimin əlinə düşəcəksən. Həkimin əlindən xilas olacaqsansa, gedib deyə ki, rüşvətxor məmurun əlinə düşəcəksən. Rüşvətxor məmurun əlindən xilas olacaqsansa, gedib rüşvətxor hakimin əlinə düşəcəksən. Bugün bilirsiniz Azərbaycanda pulu olmadığına görə günahsız yerə yatan nə qədər azərbaycanlımız var, nə qədər oğul və qızlarımız, mən siyasi məhbuslardan danışmıram, nə qədər oğul və qızlarımız bugün pulu olmadığına görə həmin o hakimlərə, hakimlərin tələb etdiyi pulu ödəyə bilmədiyinə görə həbs həyatı yaşayırlar. O insanlardan bir gün otur, soruş ki, səni bura salan nə oldu? O insan heç zaman sistemi fikirləşməyəcək. Niyə? Çünki sistem səviyyəsində analiz aparmır. O ancaq öz həyatı ilə analiz aparır. O deyir ki, mən əgər filankəsi tanımasaydım, bu adam məni bu problemə salmazdı. Mən də burada olmayacaqdım. Çünki bizim düşüncə qabiliyyətimiz, məndən inciməyin, bizim düşüncə qabiliyyətimiz o qədər dardır ki, biz sistem səviyyəsində düşünə bilmirik. Biz ancaq individual səviyyədə düşünürük.
individual səviyyədə də düşünəndə yalnız öz problemlərimizi öz həyat çərçivəmizdə həll etməyə səbəbləri də məhz o çərçivədə axtarırıq. Amma dostlar, əminliklə sizə deyirəm, bizim həyatımızın 99% problemlərinin səbəbi sistemdən doğur. 99%. Sən ona görə işsiz deyilsən ki, sən savadsızsan. Sən ona görə işsizsən ki, sistem pisdir. Azərbaycanda normal, savadlı həkim ona görə azdır ki, sistem pisdir. Çünki sistem o insanları rüşvətə buluyor. Bax, budur bizim problemimiz. Gəlin, mən sizə indi başqa bir problemi deyim. Hansı ki, bəlkə də çoxunuz hiss eləmirsiniz bunu. Bizim danışdığımız dövlət dilimiz, Azərbaycan dili, məhv olub gedir. Sən bunu hiss eləmirsən. Sən bunu hiss eləmədiyin üçün də, çünki sənin həyatına birbaşa təsir eləmir. Sənin dövlət dilin gedəndən sonra, tarixin gedəndən sonra, sənin sabadlı kadrların məhv olandan sonra Azərbaycan toplumu olur savadsız bir kütlə, bu kütləni hökmən kimsə idarə edəcək kənardan. Hökmən. Çünki bu insanların içindən, bu toplumun içindən, bu xalqın içindən savadlı kadrlar çıxmır ki, mənim xalqımın içindən çıxan savadlı kadr mənim xalqımın mənafiyini düşünər. Bizim dilimiz məhv olub gedir. Niyə bizim dilimiz məhv olur? Çünki bizim dildə heç bir elmi əsərlər çap olunmur. Bizim dildə samballı proseslər getmir, samballı verilişlər ortaya qoyulmur. Niyə qoyulmur? Çünki rəqabət yoxdur. Rəqabət niyə yoxdur? Çünki monopoliya var. Niyə monopoliya var? Çünki insanlar mübarizəyə qoşulmurlar. İnsanlar mübarizəyə niyə qoşulmurlar? Çünki təkik. Yenə də qayıdırıq Heydər Əliyevin 94-2003-cü ilə qədərki fəaliyyətinə. O vaxtı kimə bunu desəydin, sənə deyəcəklər ki, sənin başın xarab olub. Heç o zaman siyasətçilər belə, indiki siyasi liderlər ki, o zaman onlar belə bunun fərqinə varmırdı. Bax, budur siyasət. Biz Oyan Hərəkatı olaraq siyasətə başlayanda dedik ki, bizim məqsədimiz nədir? Bizim qalib gəlməyimizin yeganə yolu Heydər Əliyevdən daha ağıllı olmağımız olacaq. Əgər biz Heydər Əliyevdən daha ağıllı olsaq, biz Heydər Əliyevin qurduğu oyunları bir-bir dağıdarıq. Heydər Əliyevin dağıtdığı bütün prosesləri, bütün institutları bir-bir qurarıq. Biz əgər bu institutları qura bilsək, biz qalib gələrik. Bundan başqası mövcud deyil, mümkün deyil. Bütün cəmiyyətlərin təşkilatlanma mexanizminə biz baxsaq, hamısı eyni yolu keçiblər. Gürcüstanda niyə baş verdi, bilirsiniz? Çünki Gürcüstanda Heydər Əliyev yox oldu. Saakaşvili bilirsiniz niyə qalib gəldi? Çünki Saakaşvili Gürcüstanda Heydər Əliyev yox oldu. Yeganə fərqi buydu. Heydər Əliyev Azərbaycanda bütün institutları dağıtdı. Həmin o institutlara görə bugün bizdə birlik yoxdur. Həmin bu səbəbə görə də bax, bugün sən işsizsən. Bugün sən sabahın borcunu, kreditini fikirləşirsən. Necə ki, birbaşa sənə təsir eləmir. Asta-asta sənə təsir eləyir. Sənin həyatına asta-asta təsir eləyir. Bir də xəbərdar olursan ki, mənim sağ əlim, mənim nə bilim ən yaxın insanım narkomandır. Niyə narkomandır? Çünki bu insan işlədən zövq ala bilmir. Niyə bu insan işlədən zövq ala bilmir? Çünki sistem bu insanın nədənsə zövq almasına imkan vermir.
yeganə zövq ala biləcəyi şey seksdir, bir də narkomaniya. Bax, cəmiyyət ona görə pozulur. Ona görə siz gedib çayxanalarda oturanda ancaq onun bunun qızlarından danışırsınız. Mənə kimsə deməsin ki, belə şeylər yoxdur, yalandır, filandır. Ona görə qızlarla tanış olmaq, nömrələri paylamaq, nömrələri, nə bilim, bir-birini ötürmək, hər bir oğlan başqa qızla tanış olduğuna görə özünə, bununla özünə fəxr etmək, bunların hamısı şuur altı, biz bir-birimizə bu mesajı veririk. Deyəcəksiniz ki, bunu haradan bilirsən? Baxın, Azərbaycanda olan reallıqlara. Facebooka girmək kifayət eləyir. Xəbərləri izləmək kifayət eləyir ki, Azərbaycandakı reallıqlarından insanların xəbəri olsun. Bax, niyə bunlar bizim başımıza gəlir? Bunlar, onu da deyim, ha, bizim həyatımıza birbaşa təsir eləmir. Bunlar bizim həyatımıza asta-asta təsir eləyir. Birbaşa təsir edən şeylər, birbaşa təsir edən şeylər, sənin kontrolunda olan şeylər olur. Asta-asta təsir edən şeylər səndən sistem səviyyəsində analiz tələb eləyir. Bax, biz qarşımıza bu məqsədi qoyduq. Dedik, əgər biz Heydər Əliyevin qurduğu oyunları dağıda bilməsək, biz heç bir zaman bu sistemə qalib gələ bilmərik. Nədir bu qurduğu oyunlar? Birinci, Heydər Əliyev bu xalqın birliyini məhv edib. 2003-cü ildə 100 min insan meydana çıxdığı halda, 20 yanvar 90-cı ildə Bakı ayağa qalxdığı zaman, təsəvvür eləyin, Bakı ayaq üstə idi. Həmən o insanlar bugün öz övladlarını kölə çıxmağa qoymurlar. Həmən o valideynlər, həmən oradakı o dövrün uşaqları, böyüyüb valideyn olandan sonra, ana, ata olandan sonra deyirlər ki, övladına birdən çaşıb müxalifədə qoşularsan. Niyə biz bunu fikirləşirik? Niyə bunu edir? Bunu hamı edir. Hamı bunu edir. Hər bir valideyn öz övladını qorumaq istəyir. Heç kimi də qınamaq lazım deyil buna görə. Bütün valideyn deyir ki, sən filan kəsələrə baş qoşmayacaqsan. Bəlkə də mənlə bağlı minlərlə valideyn uşağına tapşırıq verib ki, birdən çaşıb gedib bu qum saatını çəkərsən. Ha, bax, o insanlara qulaq asma, ya, onlar səni yoldan çıxararlar birdən. Normal şeydir, hər bir valideyn öz övladını qorumaq istəyir. Bax, budur məsələ. Biz əgər bu birliyi yarada bilməsək, bax, biz heç bir zaman xilas ola bilmərik. Siyasi məhbus ailələrinə dəstək aksiyası təkcə siyasi məhbuslara dəstək deyil, onların ailələrinə dəstək deyil. Bu, Azərbaycan xalqının birliyidir. Bu, Azərbaycan xalqının ümumi problemə qarşı birgə mübarizəsidir. Biz ya bir oral olarıq, ya bu mübarizədə birlikdə mübarizə aparıb qalib gələrik, ya da tək-tək məhv olarıq. Ya bugün məhv olarıq, ya sabah məhv olarıq. Bizi heç nə öldürməsə də, sabah bizim övladımıza olan haqsızlıq bizim ürəyimizi partladar. Onda oturub fikirləşərik ki, əgər biz bir olsaydıq, bütün bunlar baş verərdi mi? Xeyr, baş verməzdi. Bizim bütün problemlərimizin kökündə bir şey dayanır. Biz bir deyilik. Biz həmrəy deyilik. İki dənə aksiya tətbiq elədik biz. İki dənə aksiya cəmiyyətə təqdim elədik. Bu aksiyalardan biri siyasi məhbus ailələrinə dəstək aksiyasıdır. İkincisi də qum saatı aksiyası. Hər ikisinin bir məntiqi var. Xalqı birləşdirmək. Minimal risklə xalqın birliyini təmin etmək. Birlik təmin olandan sonra sən bu birliklə
Nəinki İlham Əliyevi. Bütün o qrupaları məhv edərsən. Tarixin arxivinə qovuşdurarsan. Bax, bu birliyə hər zaman hücumlar olacaq. Bu gün də var, sabah da var, birisi gün də olacaq. Niyə? Çünki bu hakimiyyətin qorxduğu yeganə şey onun kontrolunda olmayan birliklərin yaranmasıdır. Qarada yaxarlar, hər şey edərlər. Hətta mən düşünürəm ki, sabah daha maraqlı şeylər edə bilərlər. İndi burdan demək istəmirəm, dəlinin yadına daş salmaq istəmirəm. Amma hər şey edə bilərlər ki, bu birliklər yaranmasın. Bizim üzərimizə insanlar göndərə bilərlər. Bizim üzümüzə insanlar duracaq. Heç bir əlində fakt olmadan deyəcək ki, siz pul yiyirsiniz. Heç bir əlində fakt olmadan. Bax, belə insanlar çıxacaqlar ortalığa. Fikirləşmədən ki, bu aksiyadan 20 siyasi məhbus ailəsi qidalanır, dəstək görür. Bundan əlavə, bu aksiya Azərbaycan tarixində ilk dəfədir ki, xalqın birliyini təmin etmək istəyir. Bu birliklə mən öz övladımı xoşbəxt edə bilərəm. Bugün bu birlik yoxdur deyə mən qaçıb Rusiya bazarlarında əziyyət çəkirəm. Rus dilini öyrənmək məcburiyyətində qalıram. Rusların təhqirlərinə dözmək məcburiyyətində qalıram. Niyə? Niyə mənim xalqımın övladı gedib başqa bir yerdə qul kimi işləməlidir ki, səni dünyaya gətirən ana deyil, Rusun anasından sənin anavın, atavın fərqi nədir ki? Nədir də fərqi? Niyə mən Hollandiyada özüm-özümə sual verirəm mən bunu? Niyə mən Hollandiyada qaçqın kimi yaşamalıyam ki? Hollandın anası ilə atası ilə mənim anam atam arasında fərq nədir ki? Niyə mən gəlməliyəm, bunların dilini öyrənmək məcburiyyətində qalmalıyam? Bunlar mənə kursa göndərməlidirlər, mənə dil öyrətməlidirlər. Bunlar mənə öz mədəniyyətlərini izahləməlidirlər ki, bax, biz Hollandlar, biz beləyik, ha? Hər dəfə kurslarda bu mesaj verilir ki, bax, biz Hollandlar beləyik, bu bizim mədəniyyətimizdir. Mən fikirləşirəm ki, bax, mən niyə bunu eləməliyəm ki? Mən niyə bunu öyrənmək məcburiyyətində qalmalıyam ki, özüm bunu istəmədən? Niyə? Çünki mənim dövlətim dövlət kimi idarə olunmur. Bax, ona görə. Bugünə gəlsən Rusiyada, o soyuqda, o şaxtada əziyyət çəkirsənsə, səbəb səndə deyil, günah səndə deyil, günah sistemdədir. Bu sistemə qarşı mübarizə sənin birliyini tələb eləyir. Bizə qarşı hücumlar olur. Bu hücumlar çox vacibdir. İki şeyə görə vacibdir. Birinci, xalqın düzgün qərar vermək, düzgün nəticə çıxartmaq qabiliyyətini inkişaf etdirir. Birinci səbəb. İkinci səbəb bizi daha da güclü edir. Belə bir misal var, deyir, məni öldürməyən şeylər məni güclü edər. Amma bu cür şeylər olacaq, bu cür hücumlar olacaq. Birlikdən hər kəs qorxur. Hər kəs deyir ki, bax, birlik mənim ətrafımda olsun. Birlik istəmirsiniz, bütün insanlar bu mesajı verirlər. Birlik istəmirsiniz, mən də istəyirəm birliyi. Əgər birlik istəyirsənsə, gəl mənim ətrafımda bir ol, birləş. Əgər mən də varam siyasi məhbus ailələrinə dəstək aksiyasının, kimsə başqa bir formada davam edə bilərsə, mən məmnuniyyətlə ona dəstək verməyə hazıram. Əgər kimsə bizdən daha şəffaf apara bilərsə, məmnuniyyətlə onlara dəstək verməyə hazıram. Mənim ətrafımda heç kim birləşməsin. Heç kim
Nahid Cəfərovun ətrafında birləşməsin, çünki mən heç kiməm. Mən kiməm ki, sən mənim ətrafımda birləşirsən? Əgər bir xalq, bir şəxsin ətrafında birləşəcəksə, o xalq məhv olmağa məhkumdur. Mən insanam. Bugün mənim ətrafımda birləşəcəksən, ümidlərinin hamısını mənə kökləyəcəksən, bütün gələcəyini mənə yükləyəcəksən, sabah elə bir səhvə yol verərəm ki, sənin bütün həyatın alt-üst olacaq. Çünki insanım. Sabah elə bir söz deyərəm ki, sənin xoşuna gəlməyəcək, sənin bütün həyatın alt-üst olacaq. Niyə? Çünki insanım. Mən Allah deyiləm, peyğəmbər deyiləm. Mən insanam. Sadə bir insan. Hər şeyi də bilirəm deyə bir iddiam yoxdur. Nələrsə oxumuşam, oxuduqlarımı da bu mübarizəyə tətbiq etməyə çalışıram. Səhvlərim olurmu? Əlbəttə olur. Əgər siyasi mübarizənizi öz xoşbəxtliyinizə bağlamayacaqsınızsa, heç bir halda biz xilas ola bilmərik. Əgər siyasi məhbus ailələrinə dəstək aksiyasına özünüzə görə qoşulmayacaqsınızsa, heç vaxt xoşbəxt ola bilmərik, biz heç vaxt bir ola bilmərik. Gəlin sizə bir misal deyim. Bir tanışımın mənə danışdığı misal. Bir nahid. Bir nəfər bir ermənidən borc alır. Rusiyada olub bu söhbət. Çox güvəndiyim bir adamın yanında olub. Bir ermənidən pul borc alır. Deyir, mən getməliyəm təcili başqa ölkəyə. Mən bu pulu sənə 2 aydan sonra çatdıraram. Deyirsən, 2 aydan sonra məni görməyəcəksən. Çünki 2 aydan sonra mən burada olmayacağım. Bu pulu alam. Bu pulu, deyir, qarşına çıxan ilk erməniyə verərsən. Bir anlıq fikirləşin. Bu pulu qarşına çıxan ilk erməniyə verəcəksən. Deyəcəksən ki, bunu mən bir erməniyə borcluydum. Həmin erməniyə verərsən. Siz bilirsiniz, Azərbaycanda ilk bizim, belə deyim, klassik ədəbiyyatımızın nümayəndəsinin kitabını ermənilər pul yığıb çap etdiriblər. Bunu bilirsiniz. Bugün kifayət qədər video Facebook yayımları olur. Fərqli insanlar fərqli yayımlar eləyirlər. Hər kəsində fərqli məqsədi var. Kimin məqsədi nədir, mən onu bilmirəm. Hər kəsin fərqli məqsədi var. Amma mən çox istəyərdim ki, bu məqsədlərin hamısı ümumi məqsədə xidmət eləsin. Bugün ortada 120 əziyyət çəkən, hakimiyyətin teroruna məruz qalan, bizə görə azadlıqlarından keçən siyasi məhbus var. 120 siyasi məhbusun içində ailəli olan, övladı olanlar var. Atalarının üzünə həsrət qalanlar var. Dünyaya gəlmiş övladını ilk dəfə görən, həbsxanadan ilk dəfə görən siyasi məhbuslarımız var. Bir tərəfdən biz o insanlara dəstək oluruq. Digər tərəfdən biz güclü Azərbaycan xalqının əsasını qoyuruq. Olmuş, dağıdılmış, yenidən bərpa etməyə çalışırıq. Biz Heydər Əliyevin qurduğu bu millətin uğrunda, bu millətin xoşbəxtliyi hesabına qurduğu taxtacı məhv etmək üçün biz xalqın birliyini yaradırıq, Heydər Əliyevin bütün planlarını pozuruq. Bir həyatda bir vətəndaşın
bundan ali məqsəd ola bilməz. Biz aksiyanı 10 avro ilə başlamışdıq. 2000 avroya qaldırdıq hər ay. Biz bir aydır, bir ay biz tanıtım işlərini aparmadıq noyabr ayında. Bu, səhv etmirəmsə, ikinci yayımdır mənə deyirəm. Bundan qabaq, bəli, Laçın bəy, Laçın yazır Mirzə Ələkbər Sabirin hopub naməsini. Bəli, Mirzə Ələkbər Sabirin hopub naməsinin ilk dəfə ermənilər çıxardırlar. Pul yığırlar. Nəşriyyat üçün pul lazımdır, kitabı nəşr etmək üçün. Ermənilər aralarında pul yığırlar, kitabı nəşr edirlər. Bizim Mirzə Ələkbər Sabirimizin. Mən noyabr ayında nə mən, nə Laçın Məmişov, nə Nurlan Niyazi, nə digərləri biz yayım etmədik. Mən də varamla bağlı. Bunun iki səbəbi var idi. Birinci səbəb ondan ibarət edir ki, biz Məndə varam aksiyasını oyan hərəkatına keçirdirik və oyan hərəkatı çərçivəsində biz bank hesabı açmaq istəyirik. Hollandiyada, belə deyim, qanuni şəxslər üçün bank hesabı açmaq çox çətindir. Şirkət üçün bank hesabı açmaq çox çətindir. Həddindən artıq çətindir. Əgər bu şirkət siyasi proseslərə qatılıbsa, bu iki qat çətindir. Burada əgər şirkət üçüncü dövlətlə iş görürsə, yəni pul ikinci, üçüncü dövlətə göndərilirsə, bu daha çətindir. Burada pul yumaq məsələləri var, korrupsiya məsələləri var, terrorizm məsələləri var. Həddindən artıq çətin olduğu üçün biz bir aydır bank hesabı açmaqla bağlı problemlə üzləşirik. Bizə bəlkə də, nə bilim, bir 100-ə yaxın suallar veriblər. Suallar verirlər, biz cavab veririk. Sual verirlər, biz cavab veririk. Və biz fikirləşdik ki, bu bir ay ərzində əgər hesab açılacaqsa, yenidən biz təzə hesabla başlayaq tanıtım işlərinə, təzə hesabı insanların diqqətinə çatdıraq. Ona görə biz yayımı ləngitdik. Bu bir səbəb. İkinci səbəb, fikirləşdik ki, baxaq görək, biz bir ildir bu mübarizədəyik və bir ildir biz bu işi aparırıq. Görün, bir il ərzində apardığımız bir iş, qurduğumuz bir iş institutlaşa bilibmi? Biz bunu xalqın bir layihəsi kimi həyata keçirə bilmişikmi? Təqdimatını aparmayaq. Görək, insanlarda bu məsuliyyət kifayət qədər formalaşıbmır ki, bugün mənim verməli olduğum, pulun verməli olduğu vaxtı mən bu pulu ödəməliyəm. Dostlar, siz bizdən səhv də görərsiniz. Siz bizdən səhv də görərsiniz. Bizdən eşitməyəcəyiniz, görməyəcəyiniz bir şey var ki, o da yalandır. Biz gördük ki, vəziyyət çox pisdir. Cəmi bu ay, hələ ki biz, 300 avro keçən aydan qalmışdı. 700 avroya yaxın pul yığmışıq. 1000 avro pul yığılıb. 1000 avro biz yığa bilmədik. Tanıtım işlərini aparmadıq. Məlumatlandırma işlərini aparmadıq. Biz yığa bilmədik. Noyabr ayının neçəsidir bugün? 27-sidir. Biz yəni 1000 avro pul yığmışıq. Bu əlbəttə bizi təəssüfləndirir, amma bizi həvəsdən salmır. Biz düşünürük ki, biz daha çox mübarizə aparmalıyıq. Biz daha çox yayımları verməliyik. Biz daha çox işlər görməliyik ki, o vaxta qədər biz Heydər Əliyevin qurduğu bütün planları bir-bir məhv edək. Biz güclü xalqı yarada bilək. Güclü xalqı biz yaratsaq, nə sən Rusiya çöllərində qalacaqsan, nə digərləri Avropada qaçqın düşərgələrində yaşayacaq, nə də istəmədiyi bir dövlətin mədəniyyətini, dilini öyrənmək məcburiyyətində qalacaq. Bütün bunların hər şeyi güclü xalq olmaqdan keçir. Bugün biz bunu eləməliyik.
nəyin bahasına olursa olsun, nə qədər zaman alacaqsa, biz bu birliyi yaratmalıyıq. Birlik boş-boşuna yaranmır. Necə ki Heydər Əliyev boş-boşuna institutları dağıtmadı, necə ki bizi birləşdirən bütün amillər bir boş-boşuna məhv olmadı, o institutlar, o amillər boş-boşuna bərpa olunmayacaq. Biz oturub gözləsək ki, nə vaxtsa bunlar düzələcək, xeyr, dostlar, düzəlməyəcək. Bax, sənin həyatın məhv olacaq. Bugün bu siyasi məhbuslar varsa, növbəti hədəf sənsən. Hökmən deyilsən, həbs olunacaqsan. Hökmən deyil, sən həbs olunacaqsan. Yox, o qədər problemlər var ki. Ölkədə bugün dini radikalizm baş alır yedir. Təsəvvür elə, dindar çıxır. Facebookda mesaj verir ki, qaşını alan qadın lənətlənmiş qadındır. Dindar deyir ha bunu. Onu kimə deyir? Bax, sənin mənim anama, bacıma, qızıma, övladıma, həyat yoldaşıma. Bax, bu cəmiyyət yetişir. Bunu da kimin adı ilə deyir? Allahın adı ilə, Peyğəmbərin adı ilə. Əgər deyir, qaşıb almamısansa, Allah səni, əgər almısansa, Allah səni lənətləyib. Bax, belə cəmiyyətə doğru gedirik. Ya biz birləşməliyik, bu proseslərin qabağını almalıyıq, birlikdə xilas olmalıyıq, ya da məhv olmalıyıq. Gəlin, sizə bir misal deyim. Hər bir dövlətdə həmin dövlətdən xaricə gedən insanlar olur, yerli əhali. Bugün Hollandların, bəlkə də mən deyərdim, bəlkə də yalan deyərəm, üçdə biri bəlkə də xaricədə yaşayır. Bəlkə də. Fərq bilirsiniz, bizdə də olduğu kimi. Fərq bilirsiniz nədir? Hollandlar, Almanlar, Norveçlilər, İsveçlilər, digərləri xaricə ekspert göndərirlər. Xaricə ekspert göndərirlər. Biz isə xaricə xalq olaraq öz övladlarımızı göndəririk ki, bax bu ekspertlərə bunlar üçün yük daşısın. Sonra da deyirik ki, mən fəxr eləyirəm ki, mən Azərbaycanlıyam. Xeyr, qardaş, bacım, sən fəxr eləyə bilməzsən, sən Azərbaycanlısan. Çünki Azərbaycanlı olmaq sənə heç nə vermir. Azərbaycanlı olmaq sənin bədbəxt olmağın deməkdir. Azərbaycanlı olduğun üçün sən bu repressiv həyatda yaşayırsan. Azərbaycanlı olduğun üçün sən dünyanın ən dağılmış təhsil sistemində təhsil alırsan. Azərbaycanlı olduğun üçün rüşvətə batmış məhkəmələrdə sürünürsən. Azərbaycanlı olduğun üçün sən məhv olmuş tibb sistemində müalicə alırsan. Şikayət gəlir ki, efir tez-tez donur. Dostlar, bircə dəqiqə zəhmət olmasa, mən keçim. İndi düzəlməlidir. Bax, Azərbaycanlı olduğumuz üçün bizdən populist fikirlər eşitməzsiniz. Mən populizmə nifrət eləyirəm. Özümdən danışıram mən. Mən populist deyiləm. Populist olmadığım üçün də sizin eşitmək istədiyiniz sözləri məndən eşitməyəcəksiniz. Toğrul İsaoğlu'dan eşitməyəcəksiniz. Oyandan eşitməyəcəksiniz. Bizdən eşitməli olduğunuz sözləri eşidəcəksiniz. Sizin üçün xeyirli olan sözləri bizdən eşidəcəksiniz. Sizi xilas edə bilən sözləri bizdən eşidəcəksiniz. Fikirləri bizdən eşidəcəksiniz. Bunu necə qarşılayacaqsınızsa,
Mən sizə səmimi deyirəm, məni zərrə qədər də maraqlandırmır. Çünki mənim niyyətim, Torul isə oğlunun niyyəti, kreslo deyil. Bizə alqışlasaz da, biz bu işdən əl çəkmərik, eyni yolla gedərik. Bizə nifrət etsəz də, bizi daşqalaq etsəz də, biz eyni yolla gedərik. Çünki bu, bizim inandığımız yoldur. Mənə biri yazır ki, Nahid bəy, yaxşı gəlirdin, sənə simpatiyam vardı, amma simpatiyam öldü. Zərrə qədər də mənim vecimə deyil. Mənə simpatiyan olsun nə olacaq, mənə simpatiyan olmasın nə olacaq. Mən nə səni tanıyıram, nə də bilirəm. Mənə simpatiyan var, yoxdur. Mənim həyatıma heç bir təsiri yoxdur. Öz həyatına simpatiyan olsun. Öz həyatın üçün narahat ol. Mənə simpatiyan olmasa, məndən nə dəyişir ki, nə gedir ki? Qum saatını çəksən, nə olur? Çəkməsən, nə olur? Qum saatını çəksən, sənin həyatın dəyişir. Mənim həyatım dəyişmir ki, mən onsuz da Avropadayam. Övladım da normal təhsil sistemində təhsil alır. Xəstələnəndə normal həkimin yanına gedirəm. Kariyeramı qururam. Güclü təhsil alıram. Mənə simpatiyan olsun nə olacaq, mənə simpatiyan olmasın nə olacaq? Sənin həyatın dəyişirmi? Dedim ona, dedim mənim üçün vacib olan yeganə şey mənim vicdanımdır. Onunla da mənim bir işim yoxdur, bir problemim yoxdur. Başqası nə mənim haqqımda düşünürsə, zərrə qədər də məni narahat eləmir. Tək qalsam bu mübarizədə, vicdanımı and olsun deyirəm. Tək qalsam, tək. Yenə də mən bu mübarizədən əl çəkmərəm. Kimsə məni dəstəkləsin deyə mən mübarizəyə girmirəm. Kimsə məni alqışlasın deyə, kimsə Toğrul isə oğlunu alqışlasın deyə o mübarizəyə girməyib. Biz bu mübarizəyə ona görə girmişik ki, bu bizim inandığımız yoldur. Ya siz də inanacaqsınız, bu mübarizəyə qoşulacaqsınız, xoşbəxt olacaq, yoxsa o qədər biz bu mübarizədə olarıq, bu mübarizədə həyatımızı dəyişərik. Bizə başqa yolumuz yoxdur. Bugün əgər biz xalq olaraq 120 siyasi məhbus ailəsinin problemini həll edə bilmiriksə, 120 siyasi məhbus ailəsinin problemini həll edə bilmiriksə, bir avromuzdan belə keçmiriksə, ayda bir avromuzdan 12 min insan lazımdır ki, bir avrosundan keçsin ayda, biz bütün siyasi məhbus ailələrinin üzləşdiyi problemləri 100%-də olmasa, əsas hissəsini həll etmiş olaq. Biz əgər bunu yarada bilməmişiksə, gəlin biz özümüzü aldatmayaq. Gəlin biz pafoslu-pafoslu danışmayaq. Gəlin biz xalqı barmağımıza dolamayaq. Özümüzü aldatmayaq. Əgər biz bir işdə birlik əldə edə bilmiriksə, birlik üçün bir avromuzdan keçmiriksə, biz hələ vətəndaş olmamışıq deməkdir. Bizim hələ vətəndaşlıq məsuliyyətimiz yetişməyib deməkdir. Əgər bizim vətəndaşlıq məsuliyyətimiz yetişməyibsə, biz demokratik sistemə, layiqli təhsilə, inkişaf etmiş təhsilə, xoşbəxt həyata layiq deyilik. Bu qədər sadə. Sən uşağa niyə qida verirsən, uşağı niyə yedizdirirsən, ana uşağı körpəni niyə əmizdirir? Çünki körpə ağlayır. Körpə əgər ağlamasa, bəlkə də onu qidalandırmaq ananın yadına düşməyə bilər. Əgər sən bir şey istəyirsənsə, onun üçün mübarizə aparmalısan. Əgər sən xoşbəxt həyat istəyirsənsə, onun üçün mübarizə aparmalısan. Dostlar, gəlin sizə bir etiraf edeyim.
Deyinmək mübarizə aparmaq deyil. Sənin həyatın pisdirsə, ömür boyu otur deyin. Heç bir şey dəyişməyəcək. Nə zaman sənin həyatın dəyişir? Sən mübarizəyə başlayırsansa, həyatını dəyişmək üçün nəsə edirsənsə. Deyir, çalış, hər zaman uç. Əgər uça bilmirsənsə, onda qaç. Əgər qaça bilmirsənsə, onda yerim. Əgər yeriyə bilmirsənsə, onda iməklə. Nə edirsənsə et, yerində qalma. İrəliyə doğru hərəkət elə. Biz birinci, körpə uşaq kimi iməkləməyi öyrənməliyik. Bax, bu bizim iməkləmə dövrümüzdür. Ya bunu tez keçərik, ya da gec keçərik. Biz bunu keçmədən, iməkləmə prosesini keçmədən biz heç bir halda qaça bilmərik. Oturmuşuq, qaçan uşaqlara baxırıq. Qaçan uşaqlara baxıb, durub qaçmaq istəyirik. Amma qaça bilmirik. Niyə? Çünki biz o prosesi keçməmişik. Bizim enerjimiz, bədənimizin müvafiq əzələləri inkişaf etməyib. İnkişaf etmədiyi üçün də biz öz çəkimizi, xalq olaraq öz çəkimizi biz saxlaya bilmirik. Enerjimiz, əzələlərimiz kifayət etmir bizə. Ona görə biz yeriyə bilmirik, ona görə biz qaça bilmirik. Bax, xalqda eyni vəziyyətdir. Biz bir xalq olaraq bir araya, bir aksiyada gələ bilmiriksə, biz heç bir zaman xoşbəxt ola bilmərik. Çünki biz bunu özümüzə layiq bilmirik. Biz hər zaman övladımızı böyüdərik ki, getsin Rusiyada, hamballıq eləsin soyuqda. Biz hər zaman övladımızı böyüdərik ki, getsin bu rejim üçün zülüm çəksin. Getsin, həbs olunsun, narkoman olsun. Çünki biz bunun alternativini özümüzə, xoşbəxt olmağımıza, bütün bunları özümüzə layiq bilmirik. Bir gün layiq bilsək, bir gün layiq bilsək bütün bu həyatı özümüzə, İlham Əliyev, onun bütün ətrafı bir saat orada otura bilməz. Biz sizi bu həyata layiq bilirik. Biz sizi xoşbəxt gələcəyə layiq bilirik. Biz Azərbaycan xalqına deyirik ki, siz gözəl təhsil almağa layiqsiz. Siz gözəl karyera qurmağa layiqsiz. Siz elə bir xalq olmağa layiqsiz ki, sizin quracağınız hakimiyyət sizə xidmət etməyə məcbur olacaq. Bax, siz belə hakimiyyətə layiqsiz. Siz elə bir tibbi sistemə layiqsiz ki, Azərbaycanda boş yerə kimsə ölməsin. Kiminsə övladı soyuq daimədən xəstələnib gedib məzarda bitməsin həyatım. Elə bir sistemə siz layiqsiz. Biz onu sizə deyirik. Bax, siz bu sistemə layiqsiz. Siz bu həyata layiqsiz. Məsələ bununla bitmir. Məsələ onunla bitir ki, siz özünüzü hansı həyata layiq bilirsiniz. Dostlar, artıq bir saatdan çox da danışıram. Baxdığınız üçün təşəkkür edirəm. Mən inanıram ki, bu aksiya inkişaf edəcək. Nə qədər qara yaxma olsa da, nə qədər bizə hücumlar olsa da, bizə heç kim heç nə eləyə bilməz. Heç kim bizə heç nə eləyə bilməz. Kimin nəyə imkanı çatır? Nə qədər məbləğə imkanı çatır? 1 avrodan başlayaraq, biz əvvəl 10 avro qoymuşduq. 1 avrodan başlayaraq, baxaq görək, biz bu hədəfə çata bilirikmi? Buna çatsaq, əmin eləyim sizi. Bütün hədəflərimizə çatarıq. Vurma cədvəlini öyrənə bilməyən bir insan
kəsri, tənlikləri öyrənə bilməz. Baxdığınız üçün çox sağ olun dostlar. Gecəniz xeyirə qalsın. Bir saatınızı mənə sərf elədiniz. Haqqınızı halal eləyin. Allah Azərbaycan xalqını qorusun. Çox sağ olun.